Salam dəyərli izləyicilər. Bu dərsimdə sizlərə Microsoft Word 2010 mətn prosessoru haqqında məlumat verəcəm. Word 2010-a keçməmişdən qabaq əvvəlcə Office 2010 haqqında məlumat verək. Məlumdur ki, Word proqramı Office proqramlarının içinə daxildi. Microsoft Office proqramlarını 2007-ci ildən etibarən Ribbon interfeysi ilə təmin elədi. Nə edir o Ribbon interfeysi? Artıq hər şey lentanın üzərində yerləşirdi. Bütün əmrlər bu lentaların üzərində yerləşirdi və 2010-cu ildə bu interfeysi daha da təkmilləşdirdi, daha da inkişaf elətdirdi. Bəs Microsoft Office-in içərisinə hansı proqramlar daxil idi? Microsoft Office proqramlarına baxmaq üçün baş menyuya daxil olub oradan ol proqramsa, oradan Microsoft Office-ə daxil ola bilərik. Bu proqramların içərisində var burada Word 2010. Word 2010 mətnləri redaktə etmək və formatlaşdırmaq üçün lazım olan proqramdır. Mətnlər üzərində iş üçün geniş imkanlara malik olan bir proqramdır. Daha sonra burada Excel proqramını göstərə bilərik. Excel əsasən elektron cədvəllərin yığılması üçün istifadə olunur. Cədvəllər üzərində istənilən riyazi, iqtisadi, statistik və s. kimi funksiyalar üzərində işləmək mümkündür. Elə mürəkkəb əməliyyatlar aparmaq mümkündür. Daha sonra PowerPoint 2010 haqqında danışsaq, PowerPoint 2010 təqdimatların yaradılması üçündür. Təqdimatların yaradılması və nümayişi, onlar üzərində əməliyyatların aparılması üçündür. Daha sonra Access proqramı haqqında deyə bilərik ki, Access proqramı verilənlər bazasını yaratmaq üçündür. Bu proqram vasitəsi ilə sadə verilənlər bazasını yarada bilərik, həmçinin ona nəzarət edə bilərik, onun içinə yeni məlumatları daxil eləyə, mövcud məlumatları oradan silə bilərik. Da suru burada outlook proqramı var. Müəssəslərdə bu proqramdan çox istifadə olunur. Elektron poçtların idarə olunması üçündür. Elektron poçtların qəbulu və göndərilməsi üçün bu proqramdan istifadə olunur. Bundan başqa burada publisher proqramı var. Microsoft Publisher 2010. Bu da nəşr məhsullarını hazırlamaq üçündür. Hansı ki, bukletdir, bülletendir, vizitkadır, divar qəzetidir və s. kimi nəşr məhsullarını hazırlamaq üçün Publisher proqramı geniş imkanlara malikdir. OneNote proqramı var. Qeydlərin götürülməsi, toplanması, onların müzakirəsi, paylaşılması üçün istifadə olunan proqramdır. Daha sonra ofis proqramlarına misal göstərmək olar. SharePoint proqramını hər hansı bir müəssisədə məlumat paylaşımı, onların daxil olunması üçün istifadə olunur, işlərin izlənməsi, hər hansı bir tapşırığın ümumi istifadəyə verilməsi və s. kimi işlər üçün bundan istifadə oluna bilər. Microsoft proyekt proqramı var, adından məlumdur. Layihələrin yaradılması və idarə olunması üçün bundan istifadə olunur. Və video proqramı var, mürəkkəb informasiyaların vizuallaşdırılması, vizual şəkildə əks olunması üçün bu proqramdan istifadə olunur. Biz bunlardan mətn prosessorlarına baxacağıq, əvvəlcə mətn redaktorları haqqında məlumat verərək. Mətn redaktorları dedikdə sadəcə mətnlərin redaktə olunmasına imkan verən proqramlar nəzərdə tutulur. Buna aiddi Notepad və Word proqramı Notepad proqramı Windows-dan işləyən bütün kompüterlərdə olur. Hansı ki, sadə mətnləri redaktə etmək üçün bu proqramdan istifadə edə bilərik. Məsəl üçün, Word-də mətnlər üzərində istənilən imkanlar var. Bu, seçirəm mətni, mətnin qalın yazıram, əyri, alt xəttli, rəngini dəyişirəm. Ancaq mən buları kopyalayıb aparıb Notepad proqramına atdıqda o mətn sadə mətn formasında düşür. Deməli, Notpad-də yaradılmış fayllarda simvolların yalnız ASCII kodları saxlanılır. Formatlaşdırması yox. Onlar mətnləri formatlaşdıra bilmir. Mətnləri formatlaşdırmaq üçünsə nəzərdə tutulub WordPad proqramı. Sadə mətn prosessordur. Windows-la işləyən bütün kompüterlərdə olur. Bundan başqa Word 6.0 var, 7.0 var, WordPerfecti, Word proqramının özüdür, Lexicondu, AmiProdu və s. kimi bu proqramlar da mətn prosessorlarına aiddir və onların hərəsinin özünə məxsus fayl genişlənmələri olur. Bunlardan bizə əsas maraqlandıran Microsoft Word 2010dur. Baxaq Word 2010a. Word 2010 proqramını açmaq üçün. Baş menyuya, oradan All proqramsa, oradan Microsoft Office-ə daxil olub Word 2010-un üzərində klikləyə bilərik. Həmçinin bunu taskbar üzərində Word-ün piktogramı üzərində vurmaqla və yaftə iş masasında proqramın piktogramı üzərində vurmaqla da açmaq mümkündür. Həmçinin Word ilə yaradılmış hər hansı bir sənədin üzərinə vurmaqla Word pəncərəsini biz açmış olarıq. Bir də Windows-la R düyməsini basmaqla RAM proqramını aktivləşdirə bilərik. Burada win word yazıb OK düyməsini vurmaqla da Word proqramını açıa bilərik. Word proqramı açıldıqda ekranda onun pəncərəsi görünür. Pəncərənin elementlərinə baxaq əvvəlcə. Pəncərənin yuxarı hissəsində başlıq sətri yerləşir. Başlıq sətri üzərində cari sənədin adı və proqramın adı əks olunur. Sənədin adı birinci yaradılmış sənəddən etibarən Dokument 1, Dokument 2, 3 və s. kimi adlandırılır. Başlıq sətrinin sağ tərəfində pəncərəni idarə düymələri yerləşir, pəncərəni bağlayan, maksimayiz və ya həqiqətən edən və minimaliz edən düymə yerləşir. Başlıq sətrinin sol tərəfində quick access toolbar yerləşir, cəld müraciət paneli Test, test istifadə olunan əmrləri bunun üzərinə yerləşdira bilərik, bunlardan istifadə edə bilərik. Bunun üzərindəki düymələr azdırsa, yanındakı bu balaca üçbucaq şarəsini vurmaqla onun üzərinə yeni düymələri əlavə edə bilərik. Həmçinin Mor commands bölməsindən ora yeni düymələri də artırmaq mümkündür. Bir də başlıq sətrinin sol yuxarı küncündə Word-un özünün piktogramı yerləşir. Piktogramın üzərinə mausun sol düyməsini iki dəfə vurmaqla da Word pəncerasını bağlamaq mümkündür. Aşağı hissəsində Office 2010-dan etibarən yeni gəlmiş xüsusiyyət olan Ribbon interfeysi əks olunur. Lenta interfeysidə deyirik biz bunlara. Burada lent başlıqları yerləşir. Lent tabları deyirik biz bunlara. Aşağı hissəsində onlara məxsus olan əmrlər yerləşir lenta üzərində. Və tablar iki yerə bölünür. Əsas tablar əlavə tablar. Həmişə burada yerləşən tablar əsas tablar. Müəyyən iş zamanı ortaya çıxan tablara isə deyirlər əlavə tablar. Burda bir dənə penstabdan başqa yerdə qalan tablar, əsas tablardır. Bunu özüm sonradan əlavə etmişəm. Əsas tabların da siyahısına baxmaq üçün File, Options oradan Customize Ribbona daxil olmaqla sağ tərəfdə əsas tabları görə bilərik. Burda əsas tablar qeyd olunub. Dediğimiz kimi bir dənə penstdən başqa yerdə qalanlar əsas tablardır. Bu sonradan əlavə olunmuş tabdır. Bunların siyahısına burdan baxıb bunları öyrənə bilərsiniz. Tull tabsısı burada qeyd olunub, formatdır, dizayndır, layoutdur, pens tablı ilə yazma ilə işləmə üçün lazım olan tabdır. Bunlar isə kontekstual tablardır. Hər hansı iş zamanı ortaya çıxır. Məsəl üçün cədvəl əlavə edən kimi cədvəl üçün olan dizayn layout tabları ortaya çıxır. Və ya da qrafik təsvirlər əlavə edən kimi format tabı ortaya çıxır və qrafik təsviri formatlaşdırmaq üçün lazım olan tab ortaya çıxır və s. Və hər bir tabda da dedik ki, lent yerləşir. Home lent tabı, Home lenti yerləşir, Insert lenti yerləşir burda. Hər bir lentin özünün də üzərində lent qrupları olur. Yəni müəyyən xüsusiyyətə görə düymələr bir yerdə qruplaşdırılır, alınır lent qrupları. Burada clipboard lent qrupunu görə bilərik. Font lent qrupunu xətlərlə ayrılıb, paragraph lent qrupu, styles lent qrupu və editing lent qrupunu görə bilərik. Və lent qruplarının aşağı hissəsində sağ aşağı küncündə balaca ox işarəsi yerləşir. Bu düyməni vurmaqla həm lent qrupunun dialoq pəncerasına daxil ola bilərik və bu dialoq pəncerasından da daha geniş şəkildə əmrləri tətbiq etmək mümkündür. Daha sonra lent tabların aşağı hissəsində xətkəş yerləşir, şaquli və üfüqi xətkəş. Bu xətkəş vasitəsilə də boşluq məsafələrini və s. ayırı nizamlamaq mümkündür. Sağ tərəfdə həmçinin miqyası artırdıqda, aşağı tərəfdə horizontal vertikal scroll bar yerləşir. Sənəd üzrə hərəkət et etmək mümkündür bu düymələr vasitəsilə. Sağa, sola və yaxud yuxarı, aşağı hərəkət eləyə bilərik. Ən aşağıda vəziyyət sətri yerləşir, status bar. Vəziyyət sətri üzərində soldan sağa doğru getsək, cari bölmənin nömrəsi əks olunur. Sənədin səhifələrinin sayı əks olunur və cari səhifə nömrəsi, yəni hal-hazırda kursurun üzərində dayandığı səhifə nömrəsi əks olunur. Məsəl üçün, mən gəl burdayamsa, 76 səhifəlik sənəddən kursor 3-cü səhifənin üzərində dayanıb. Sənəddə olan sözlərin sayı əks olunur. Bunun üzərinə vurduqda sənəd haqqında bütün statistik məlumatları almaq olar. Sənəddə olan səhifələrin sayı, sözlərin sayı, simvolların, boşluqlarsız simvolların sayı Boşluqlarla birgə simvolların sayı, abzaslar və sətrlərin sayı əks olunur. Məsələn, bundan sual düşə bilər ki, sənəddə olan boşluqların sayını tapın. Biz artıq boşluqlarla birgə olan simvol sayından boşluqlarsız simvol sayını çıxmaqla bunu tapa bilərik. Həmçinin burada aşağıda qeyd olunub, sənədin içindəki o mətn qutularıdır, footnote-du, endnote-du, bunların içində olan sözlər də bura daxil olunmuşdur. Bunun yanında sənəddə olan arfoqrafik, qramatik səhfləri düzəltmək üçün lazım olan düymə yerləşir. Bəzən sənəddə diqqət eləmişsizə altından qırmızı və ya yaşıl xətlər çəkilir sözlərin. Qırmızı xətlər arfoqrafik səhfləri, yaşıl xətlər isə qramatik səhfləri bildirir. Və bu səhfləri düzəltmək üçün bu düymədən istifadə olunur. Yanında redaktə dili yerləşir, səhflərin yoxlanması üçün lazım olan dil yerləşir. Sağ tərəfə keçdikdə burada 5 dənə görünüş rejimi yerləşir. Hansı ki bunlar haqqında View tabını keçəndə ətraflı məlumat verəcəm. Yanında miqyas yerləşir və burdakı miqyas sadəcə pəncərədə mətni böyüdüb kiçiltmək üçündür. Bu miqyasın çapə heç bir təsiri yoxdur. Miqyasın dəlçüsü maksimum 500%, minimum isə 10% ola bilər. Və burdakı əmrlər sizi qane etmirsə, vəziyyət sətrinin üzərində sağ düyməni vurub yeni əmrləri ora artıra və ya hətta mövcud əmrləri oradan silə bilərik. Bu pəncərədən ümumi görünüş haqqında məlumatı idi. İndi də Word-də sənədlərin yığılması, silinməsi, kopyalanması, seçilməsi, sənəd üzrə hərəkətə aid əmrlərə baxaq. Əvvəlcə sənədin daxil olunması üçün kursoru lazım olan yerə gətirməliyik. Kursor ekranda yanıb sönən bu xəttdir. Burada gördüyümüz bu xəttdir. Bunu hara qoysaq, klaviaturadan yığılmış məlumatlar həmin mövqədən daxil olunmuş olar. Burda həmçinin yazacağımız mətnin dilini dəyişmək üçün tapşırıqlar paneli üzərində dil paneli var. Burdan lazım olan dili seçə bilərik. Bunu klaviaturadan alt shift və yaxud da control shift düymələri vasitəsilə də o dilləri dəyişdirir, birindən digərinə keçirə bilərik. Daha sonra sənəd üzərində hərəkət eləmək üçün klaviaturanın hərəkət düymələrindən istifadə olunur bax bu hərəkət düymələrinə bunun üçün ekran klaviaturasını ekrana gətirim ki, o düymələri əyani olaraq görə biləsiniz. Ekran klaviaturasını yerləşdirdim burada. Kursoru tutaq ki, burada saxlamışam. Klaviatura üzərindəki sağa doğru bu ox işarəsini vurduqda bir simvol sağa keçir. Hər dəfə. Bunu vurduqda isə 100 simvol sola keçir. Bu işarəni vurduqda bir sətr aşağı, bunu vurduqda bir sətr yuxarı keçir. Ancaq kontrol düyməsi bunların işini sürətləndirir. Məsəl üçün, adi vəziyyətdə bunu yox, kontrolu basıb saxlayıb bu düyməni vurduqda bir söz sağa keçir. Kontrolu basıb saxlayıb bu düyməni vurduqda isə bir söz sola keçir. Həmçinin bu bir sətr aşağı düşürdüsə, kontrolu basıb saxlayıb bu düyməni vurduqda bir abzas aşağı keçir. Təzədən kontrolu basıb saxlayıb bunu vurduqda isə bir abzas yuxarı keçmiş olur. Həmçinin sənəd üzərində hərəkət üçün klavyaturanın home və end düymələri də mövcuddur. Home düyməsi nə iş görür? Kursor harda olur olsun, kursoru sətrin başlanğıcına keçirir. End düyməsi isə kursoru sətrin sonuna keçirir. Yenidən Kontrol düyməsi bunun işini sürətləndirər. Bu adi qaydada sətrin əvəlinə keçirsə, kontrolu basıb saxlayıb home vurduqda sənədin əvəlinə keçir. Kontrolu basıb saxlayıb endi vurduqda isə sənədin sonuna keçmiş olarıq. Eyni zamanda burada var page up və page down düymələri. Adından məlum olduğu kimi, page down bir ekran səhifəsi boyunca aşağı salır. Yəni bir ekran aşağı düşmək üçün istifadə olunur page down düyməsindən. Daha sonra control page up bir səhifə yuxarı control page down isə bir səhifə aşağı keçid üçün istifadə olunur. Burada həmçinin sənəd üzərində hərəkət düymələrindən sonuncu redaktə olunmuş yerə keçid də var. Məsələn, bax burada shortcut-ı sildim, yerinə yazdım, tutaq ki, qısa yol İndi sənədin başqa bir bölməsinə keçirəm, bu iseyə keçirəm. İndi lazımdu sonuncu harda redaktə edilmişdim, ora keçim. Bunun üçün klavyaturadan Shift F5 düymələrini vurmalıyam. Sonuncu redaktə olunmuş hissə hansı idisə, həmin bölməyə keçə bildik burada. Bunlar sənəd üzərində hərəkət düymələridir. İndi sənəd üzərində seçim düymələrinə baxaq, mətnlərin seçilməsinə baxaq. Mətnləri niyə seçirik? Hər hansı bir fraqmenti seçirik ki, onu digərlərindən fərqləndirə bilək. Məsələn, bunu seçdim. Seçilmiş mətn üzərində formatlaşdırma əməliyyatlarını apara bilərik. Onun şriftini böyüdürük, rəngini dəyişirik, qalın, əyri, alt xəttli eləyə bilərik və s. Mətnlərlə iş üçün o seçim düymələrindən istifadə etmək vacibdir. Seçimin ən sadə forması maus vasitəsilə seçimidir. Hansı ki, maus sol düyməsini basılı vəziyyətdə saxlayıb lazım olan istiqamətə çəkməklə həm fraqmenti seçmiş olarıq. Bundan başqa, maus fəaliyyəti ilə sözlərin seçimi var. Sözü necə seçmək olar? Sözün üzərində maus sol düyməsini 2 qat vurmaqla biz o sözü seçə bilərik. Cümlə seçimi üçünsə hər hansı bir cümlə içərisində kontrolu basıb saxlayıb sol düyməni bir dəfə vura bilərik. Bu zaman həmin sözün olduğu cümlə seçilmiş olur. Sətiri seçmək üçün sətirin sol boşluq sahəsində mausun sol düyməsini bir qat vururuq. Bu zaman sətiri seçə bilərik. Abzası seçmək üçün sol boşluq sahədə mausun sol düyməsini 2 qat vururuq. Bu zaman abzas seçildi. Bütün sənədi seçmək üçün isə sol boşluq sahədə mausun sol düyməsini 3 dəfə vurmalıyıq. Belə, bu zaman bütün sənəd seçilmiş oldu. Həmçinin tam sənədin seçimi üçün sol boşluq sahədə kontrol düyməsini basılı vəziyyətdə saxlayıb sol düyməni bir dəfə vurmaqla da bu seçimi həyata keçirə bilərik. Həmçinin sənəd üzərində seçim üçün bir də F8 düyməsi var. F8 düyməsindən istifadə olunur. F8 düyməsindən necə istifadə olunur? Tutaq ki, hər hansı bir sözün üzərindəyəm. Klaviaturadan F8 düyməsini 2 dəfə vuranda həmin söz seçilir. 3 dəfə vuranda cümlə seçilər, 4 dəfə vuranda avzas, 5 dəfə vuranda isə tamamilə sənəd seçilmiş olar. Bu da F8 düyməsi vasitəsilə seçimlərə aidd idi. Bununla başqa klaviatura üzərindəki düymələr vasitəsilə də seçimə apara bilərik biz. Məsəl üçün kursoru saxlamışıq burada. Normal qaydada dedik ki, bu düyməni vurduqda bir simvol sağa keçir. Bunu vurduqda isə bir simvol sola keçir. İndi bu düymələr Shift düyməsi ilə basdıqda isə bunlar seçim düymələrinə çevrilir. Məsəl üçün Shift düyməsini basılı saxlayıb bu düyməni vurduqda kursordan sağdakı bir simvolu seçir. Hər dəfə sağa doğru bir simvol seçir. Bunu vurduqda isə sola doğru bir simvol seçər. Belə Bu düymə normalda bir sətir aşağı düşürdsə, Shift-lə basanda bir sətir aşağı seçir. Burdan aşağıı bir sətir seçir. Bu düymə isə Shift-lə bunu basdıqda bir sətir yuxarı qeyd eləyir, yəni bir sətir yuxarı seçir. Həmçinin biz dedik ki, Control-la bunu vurduqda bir söz sağa keçir. İndi Shift, Control bu düyməni basdıqda bir söz sağa seçər. Shift düyməsi varsa bu artıq seçmə çevrilir. Eyni zamanda kontrollan aşağı doğru ox işarəsini vurduqda bir abzas aşağı keçirdisə, Shift, Control, ox şarasını vurduqda bir abzas aşağı seçər. Yenə Shift, Control, ox şarasını vurduqda bir abzas yuxarı seçmiş olar. Bir də sətrin seçilməsi üçün düymələr var. Məsələn, kursoru burada saxlamışam. Dedik ki, Home düyməsini vurduqda kursoru sətrin əvəlinə keçirir. Ancaq Shift-i basıb saxlayıb Home-u vurduqda kursorun dayandığı yerdən sətrin əvəlinə qədər seçir. Yenə Shift-lə End düyməsini vurduqda kursorun dayandığı yerdən sətrin sonuna qədər seçmiş olur. Həmçinin bunun üçün bütün sənədin seçilməsi üsullarından da istifadə edə bilərik və yaxud da daha böyük həcmli seçimlərdən istifadə edə bilərik. Tutaq ki, kursor burdadır. Control, Shift və Home düyməsini basdıqda normalda bilirdi ki, Control-la Home sənədin əvəlinə keçir. İndi Control, Shift və Home düyməsini basdıqda kursurun dayandığı yerdən sənədin əvəlinə qədər seçər. Ctrl Shift Entri mətnini basdıqda isə kursurun dayandığı yerdən sənədin sonuna qədər seçmiş olar. Həmçinin burada sənəd üzərində düzbucaqlı formada seçim aparmaq mümkündür. Bunun üçün kursoru lazım olan bir yerə gətirib klaviaturadan alt düyməsini basılı vəziyyətdə saxlayıb lazım olan istiqamətə çəkmək lazımdır. Bu formada düzbucaqlı formada hər hansı bir fraqmenti seçmək mümkündür. Bundan başqa hər hansı bir qeyd olunmuş abzasın yerini dəyişmək üçün, bax bu abzası seçmişəm, bunun yerini dəyişmək üçün klavyaturadan Shift, Alt, yuxarı və yaxud da Shift, Alt, aşağı doğru ox şərələrini vurmaqla da həmin seçilmiş fraqmentin yerini bir abzas yuxarı, bir abzas aşağı dəyişmək mümkündür. Bunlar oldu sənəd üzərində keçid və seçim düymələri. Bu düymələri öyrənmək üçün Belə bir cədvəllər var. Bu cədvəllərdən istifadə edə bilərsiniz. Öz vəsaitimizdə olan belə bir cədvəllərdən istifadə edə bilərsiniz. Burada sənəd üzərində hərəkət düymələri qeyd olunub. Həmçinin burada mas vasitəsilə seçim düymələri qeyd olunub. Həmçinin bu bölmədə sənəd üzərində seçim düymələri qeyd olunub. Seçimin aparılması üçün lazım olan düymələr qeyd olunub. Bunları əzbərləməklə onlara aid düşən test suallarını asanlıqla yazmaq mümkündür. İndi mətni ləri daxil etdirsə, onların silinməsi qaydalarına baxaq. Kursoru burada saxlamışamsa, klavyaturadan backspace düyməsini vurduqda kursordan soldakı bir simvolu silir. Hər dəfə. Delete düyməsini vurduqda kursordan sağdakı bir simvolu silir. Belə. Control düyməsi bunların da işini sürətləndirir. Control ilə backspace-i vursam, kursordan soldakı bir sözü Delete düyməsini vurduqda isə kursordan sağdakı bir sözü silə bilərik. Həmçinin bu yerinə yetirilən əməliyyatları ləğv etmək üçün ya Quick Access Toolbar üzərində olan Undo, Redo düymələrindən istifadə olunur. Undo sonuncu əməliyyatı ləğv edir, Redo ləğv olunmuş əməliyyatı geri qaytarır. Bunu həmçinin klavyaturadan Control Z və Control Y düymələrini basmaqla da həyata keçirə bilərik. İndi sənəd üzərində kəsmə və kopyalama, yəni mübadilə buferi ilə işləmək üçün lazım olan əmrlərə baxaq. Mübadilə buferi home-da clipboard var. Bunun yanındakı o balaca ox xəttini vurmaqla mübadilə buferini açıb bilərik. Son kəsilmiş, kopyalanmış 24 obyekt burada saxlanılır. Sənədlərin də yer dəyişməsi və ya da surətinin köçürülməsi üçün biz onların kəsilməsindən, kopyalanmasından istifadə edə bilərik. Məsəl üçün, burada cümlə sözünü mouse vasitəsilə qeyd elədim. Ya home-da olan kopy düyməsini vurmalıyam, ya da klaviaturadan control+C düyməsini vurmaqla həmin sözü kopyalaya bilərik, surətini ala bilərik. Bu zaman sözün surəti müvəqqəti bu bufferinə getdi. Və lazım gələndə onu yerləşdirmək üçün kursoru həmin yerə gətirib Klaviaturadan Ctrl+V və yaxud da burdakı bu paste düyməsini vura bilərik. Həmçinin cut əmri ilə də mübadilə bufferinə atmaq olar obyekti. Sadəcə cut ilə copynin burda da fərqi odur ki, cut obyekti yerindən silir, göndərir mübadilə bufferinə. Copy isə obyektin surətini göndərir, obyekti yerindən silmir. Və Windows-dan fərqli olaraq Word-də kət olunmuş, yəni kəsilib mübadilə buferinə göndərilmiş. Ob'yektdən buferdən silindən anadak istənilən sayda istifadə etmək olur. Biz demişdik ki, Windows-da bir dəfə istifadə eləmək olurdu. Burada mübadilə buferindən silindən anadak istənilən sayda istifadə etmək olur. Mübadilə buferində ya kompüter söndürüldükdə silinir və ya da burdakı clear ol düyməsini vurmaqla tamamilə mübadilə buferini təmizləyə bilərik. Həmçinin paste ol düyməsini vurmaqla bütün hamısını istədiyimiz bir yerdə yerləşdirə bilərik. Həmçinin yerləşdirmək istədiyim fraqmentin qabağına gəlib, oradan sadəcə paste əmrünü vurmaqla da onu istədiyimiz bir yerdə yerləşdirə bilərik. Mübadilə buferi dedik ki, son kəsilmiş, kopyalanmış 24 obyekti saxlayır. 24 dənə dolduqda birinci kopyalanmış obyekt silinir, yerdə qalanlar bir addım aşağı sürüşür və yeni yazdığımız məlumat artıq onun yerində düşəcək. Həmçinin mətnlərin yer dəyişməsi və ya hədəf sürətinin köçürülməsi üçün drag and drop texnologiyasından da istifadə olunur. Nə idi bu drag and drop Windows-a -da danışmışdıq? Hər hansı bir mətnin fraqmentini seçib sol düymə ilə onun yerini dəyişdirə və ya da sürətini kopyalaya, sürətini göndərə bilərik. Hər hansı bir mətni qeyd eləyib, mausun sol düyməsini onu daşıdıqda mətnin yeri dəyişdirilmiş olur. Və bu zaman mübadilə buferi iştirak eləmir. Ancaq kontrol düyməsini basıb saxlayıb sol düymə ilə yerini dəyişdikdə isə bu zaman fraqmentin sürəti gedir. Yenə də buradan mübadilə buferi iştirak etmir. Yəni mətnlərin sürətini almaq və yaxud da yer dəyişmək, onların yerini dəyişmək üçün həm drag and drop texnologiyasından, həm klaviaturanın control x, control c, control v düymələrindən istifadə edə bilərik. Bu da Word 2010 mətn prosessoru haqqında ümumi məlumat, onun pəncərəsinin görünüşü və Word-də sənədlərlə iş barədə məlumat idi. Növbəti dərsimdə Word-un tablarına baxaraq onlar üzərində olan əmrləri izah edəcəm. Hələlik sağ olun.